Bizi çağırdılar, dediler ki, əfvə düşmüsünüz, sizi təbrik edirəm. Belə də oldu. Başqa heç bir şey istəmədilər. Sevindi əlbəttə, necə olsun? Yəni 2 il 2 aydır həbsdəyik. Yaxşı təsərrüfat. Bu 2 il sizin üçün nə demək idi? Yəni itkidir mi? Yox, itki deyil. Yəni türmədə olan hər bir insan deyir ki, bura bir akademiyadır. Kiçik olsa da o akademiyada yaşamışıq, yaşadıq. Orada yaşadığımız müddətdə çöldə olan hadisələri daha yaxşı analiz eləməyi bacardıq. Açığı mən gecə buraxanda bir qəribə hiss oldu. Heç kim məni qarşılamadı, məni evə apardılar. Ona görə biraz mənə çətin oldu ki, heç kim məni qarşılamadı. Amma Məmmədin yanındayıq bu gün. Yəni o hissləri istəməz diyor yaşasın. Tək çıxmaq türmədən biraz çətindir. Ailənin də gec xəbəri oldu. Ailənin xəbəri yox idi. Evə girəndə anam təəccübləndi. Atam da yatmış idi. Atama yatdım. Başqa heç nə. Bundan sonra yəni planlarınızda nə var? Planlarımızda ilk öncə atam xəstədir. Həmçinin anam da xəstədir. Onları müalicə etdirmək istəyirəm. Və təhsil. Təhsilimi davam etdirib, bitirib ölkəyə qayıtmaq istəyirəm. Yəni təhsilim yəqin ki, xaricə olacaq.